Herkese salam, necəsiniz? Adından bilirsiniz, bu nə vlogu olacaq. Elə birbaşa keçirəm makiyaja, üzümü ilk öncə nəmləndirirəm və indi yadıma düşdü ki, kirpiklərimə baxın. Fikirləşirəm ki, bu kirpik qaynaqlarını keçən videoda istifadə eləmişdim. Ondan sonra hələm nə qədər istifadə etmişəm. Hətta bunları, bu rədləri bitirirəm. Fikirləşirəm ki, bunları eləyim. Həm də gözlərimdə həqiqətən də 4 gün, 5 gün qalırlar. Tez onları yapışdırım və keçəcəm üzümü konturlamağa, göz makiyajını eləməyə. Ona görə tez kirpikləri yapışdırım və gəlirəm. Artıq elədim, bitirdim. Necə alındı? Biraz belə full sıx-sıx elədim. Necə qəşəngdir. İndi üzüm də nəmləndi. Bu 2 tonal kremdən istifadə edəcəm. Biri zaqarlı rəngdədir, biri isə indi əsl mənim üzüm rəngimdədir. Amma yayda mən bunu istifadə eləmişəm. Üzümə elə mənim rəngimdə idi. Amma indi ağarmışam. Tonal kremi biraz çox. Zaqar rəngin daha çox, daha doğrusu. Bunu isə belə biraz bu hissələrə edirəm. Alın hissəsinə, belə buralara. Belə indi yayıram. Qəşəng. Baxın necə zaqardır. Mən bu rəngdə idim. Qəşəng üzümüzü örtürük. Bu hissələri unutmuruq ki, fərqlənməsin. Deməli, bizim yaxın ailə dostlarımızın toy günüdür. Onlar neçə ildir ki, sevgili idilər və indi də toylarıdır. Onlara görə həqiqətən çox özümdə xoşbəxt olmuşam. Çünki onlar bir-birlərinə çox yaraşıqlar məncə. İndi göstərəcəm. Biz əslində istəyirdik ki, kartejdə olaq, qız evinə gedək, gəlin gətirək, elə. Amma vaxtımız olmadığı üçün elə birbaşa toya gedəcəyik. İndi siz hazırlaşım, saat artıq biz isə 5-də çıxmalıyıq. Alo, mən burada video çəkirəm. Qapını alamışam, video çəkirəm. Hə, makiyaj edirəm. Aha, yaxşı. Yoldaşım o otaqdan bu otağa zəng edib, hardasan? Qapını bağlamışam, video çəkirəm. Deməli, özümə getdim dünən, əlbisə aldım. Əslində almaq istəmirdim, əlbisələrim var. Sadəcə olaraq çox belə toy, belə stillidir də. Okey, bilirəm, toya gedirəm, amma mənim stilim o deyil də. Bilirsiniz, toy paltarları mənə yaraşmır. Bilmirəm, bəyənmirəm. Çox belə zərli, zürlü olanda. Mən xoşum gəlir də, belə elegant, belə bir tonlu, belə. Mənə görə əsas makiyajdır. Don belə sadə bir don aldım. Onu da göstərəcəm sizə. Amma məncə siz bəyənəcəksiniz. Çünki hal-hazırda əslində mənə elə gəlir ki, elə toya getməyə əlbisələr daha da belə. Hələ ki, biz elə də yaxın qoxum deyilik ki, biz də belə giyinək əynimizi. Ona görə mən вечерний belə bir platiya seçdim. Yəni, məncə siz mənim zövqümü artıq bilirsiniz. İndi yəqin ki, bunu biraz tez eləyəcəm. Sizin üçün tez olacaq, mənim üçün düz yarım saat makiyaj olacaq.
Göz makyajını da neynəyəcəm? Kirpələrim artıq var deyə. Onsuz da belə qəşəng görünür. Əlbisəm tünd qəhvəyi rəngdədir. Mən də biraz qəhvəyi rəngi belə bütöv gözümün üstünə əlavə edəcəm. Biraz qırağa yayacağım. Belə. Sanki belə biraz kölgə effekti. Eyni şeyi də bu gözümdə eləyirəm. Uzaldıram. Qaş tərəfə belə. Artıq göz makyajı alındı. Və məndə burada belə çox gözəl Sensolo brendinə aid zərlər var. Rəngi də belə çox gözəldir. Dəridə tam başqa cürə görünür. Onu da əlavə eləmək istəyirəm. Onu bu fırça ilə əlavə edəcəm. Çox qəşəng parıldayır. Bilmirəm burada görünür ya, amma çox qəşəng parıldayır. Belə bir şey alındı. Makyajım hazırdır. Bu da əlbisədir. Bu əlbisəni geyinib gəlirəm. Saçlarım isə istəyirəm elə düz olsun, belə sadə, çünki makyaj gördüyünüz kimi belə qaradır. Əlbisə və qaldı aksesuarları seçməyə. Bu şey var. Normalda adam öz üstünə vurulan ətli hissələrini Adam bunu niye çok geçti? Nasıl Kaçtı o? Daxil olduq zala və əvvəlcədən artıq çox maraqlı başladı. Mənim də toyum olanda mən YouTube bloger olsaydım, vlog çəkərdim. Amma mənim toyum belə maraqlı keçməmişdi. İndi maraqlı şou proqramlar var, çıxış başqa cürədir, gedəndə başqa cürədir. Mənim toyum çox sadə olmuşdu. Hələ fikirləşirəm ki, o barədə ayrı bir vlog çəkim. Amma ki, hələ ki qərara gələ bilmirəm. Burdan da əgər Arzu və Ağarza bu vlogu izləyirsə, sizə salam. Amma mən demişdim ki, mən vlog çəkəcəm və çəkirəm. Toyu həqiqətən çox bəyəndim. Yeməkləri də çox dadlı idi. Əsas məsələ mənim çox xoşum gəlir toya gedəndə əylənməyə. Xoşum gəlmir oturmağa, yemək yeməyə, telefonda oturmağa. İndi vlog çəkirəm. O da ayrı bir məsələ, amma yəni vlog çəkirəm və əylənirdim yenə də. Və nə yalan deyim, xoşum gəlmir biraz yaşlılar oturanda, oynamayanda, belə pis baxanda. Mən hər kəslə oynayıram, bu uşaqlar olsun, bu yaşlılar olsun, xanımlar olsun. Məsələn, burada düşüb uşaqlarla oynayırdım. Çox əyləncəli idi. Mən beləyəm, mən pozitivam. Burada istəyirdim belə gözəl kadrlar çəkim. Elə bilirdim ki, işıq üzümə belə qəşəng düşür, amma əslində olan bu işıqda nə makyajım, nə highlighterım, nə dodaq glossum görünür. Amma bu toydan əgər mənim Instagram səhifəmi izləyirsinizsə, qəşəng şəkillər çıxmışdı. Mənim belə kameramda var. Məncə bu kameranı siz tanıyırsınız. Bir ara satmaq qərarına gəldim. Sonra dedim ki, satmayacağam və ona görə satmırdım ki, köhnədir ya nəsə bir problemi var. Heç bir problemi yoxdur. Sadəcə məndə yeni kamera olduğu üçün satmaq qərarına gəlmişdim. Amma indi fotoaparat kimi istifadə edəcəm. Amma satmaq qərarına gəlsəm, mütləq sizinlə paylaşaram. Bəlkə sizdən kimsə əldə etmək istədi. Niyə də yox? Burada yadımda deyil, Musal mənə nəsə demişdi və mən də başladım ona cavab verməyə, nədənsə danışmağa. Amma çox maraqlı bir şey demişdi. İndi də burada nəsə göstərir, amma bilmirəm nə göstərir, yalan deyirəm. Ha. Çünki səs çox bərk gəlirdi. Hələ də başa düşmədim nə deyir, yenə də baxıram. Bu balaca gözəl qız isə mənə dedi ki, mən sizi birinci tanımadım, amma sonra tanıdım. Siz YouTubersınız. Və məni qucaqladı. Sonra getdi, mamasının telefonunu gətirdi, göstərdi ki, məni izləyir. Mənə çox xoş oldu həqiqətən. Tanımadığı adamlarla oynayıram burada, qəşəng video çəkirəm. Toy günü demək olar ki, burada bitdi. Səhərsi gün isə gedirəm Sədərəyə. Sizə söz verdiyim kimi Sədərək vlogu çəkəcəm. Hazırda Sədərəkdə çox maraqlı yeni il dekorları var. Qiymətləri də ortalama olaraq sizə demək istəyirəm. Amma ilk öncə istəyirəm ki, xatırladım ki, əgər bu videonu hələ də bəyənməmisinizsə,
hələ də mənə abunə olmamısınızsa, mütləq bunu indi edin. Öncədən təşəkkürlər. Sədərəyi bir Novruz bayramı ərəfəsində çox bəyənirəm, bir də yeni il ərəfəsində çox gözəl olur, çox gözəl bəzəyirlər buraları. Keçən ilə baxmış, bu il daha belə kreativ dekorlar var idi. Keçən il biz də yolkanı aynadan almışdıq. Burada çox gözəl yolkalar var. Qarlı, zərli, sadə, iqruşkalı, zonçik yolkalar. İnanırsınız, biz yolkanı keçən il buradan 300 manata almışdıq, amma bu il nəsə heç hələ də qurmamışam yolkanı. Bizim yolka zərlidir və çox peşmanam ki, zərli yolka götürmüşəm. Ev bütünü zərdir. Daha doğrusu ev bütün zər idi. Yolkanı hələm bağlayandan sonra da qurandan da sonra bir ayda evdə zər var idi. Uçurdu ora-bura. Yeməkdə zər var idi. Hər yerdə zər var idi. Yolkaların orta qiymətləri 150, 250, 350 azayın idi. Bayaq dediyim yer buradır, ayna. Burada nəinki şam ağacları və oyuncaqlar da var. Fərqli ölçülərdə, istədiyiniz rəngdə işıqlar var. Belə çox gözəl minnoş bantiklar var. 20 manat, 15 manata, 30 manata daha böyükləri var idi. Həmən sırada biraz qabağa getdikdə, yəni 9, 10, 11, 12, 13, 14-cü, 15-ci sıralarda belə dekorlar var idi. Burada Hindistanlılardır ya Pakistanlılardır. Bunların üstünə də belə yapışdıra bilərsiniz. Dekorlar var idi. Qiyməti 15-20 manatdır. Mən səhər vaxtı getmişdim. Bir çox qutular hələm gördüyünüz kimi bağlı idi. Təzə-təzə qururdular, açırdılar. Yeni il fincanları, stəkanlar, qablar çox maraqlı idi hər bir şey. Hər bir şeydən almaq istəyirdim həqiqətən. Amma evdə o qədər bir şey var ki, ona görə özümə söz vermişəm ki, artıq heç nə almayacağam. Ən lazımlı olan əşyaları alacağam. Bunlardan çox xoşum gəldi axı. Çox gülməlidir, kreativdir. Qiymətini soruşmadım amma təxmin edirəm ki, qiyməti 40-50 manat olar. Bu isə daha belə böyük bantiklardır. Qiyməti 30 manatdır. Adam da çox idi. Hər kəs yolka alırdı, bu bantiklardan alırdı. Nəinki yolka və bantik, hər şey alırdılar. Mən də aldım. Bu corablardan da aldım. Həm isti idi, həm də kreativdir. Düşündüm ki, zeyn içində olsaydı çox maraqlı olardı, amma tapmadım uşaqlar üçün. Oğlumun ayaqları hələm balacadır və ona corab olmazdı. Buranı da sizə göstərmək istəyərdim. Decor Happy Box. Burada hər ölçüdə hədiyyə qablarını tapa bilərsiniz. Hədiyyə paketlərini hər rəngdə və ya biznes qurursunuzsa, buradan da sifariş edə bilərsiniz. Bir sözlə hər bir şey var və bununla Sədərək vlogu bitir. Amma adam çox idi və mən yoruldum. Sədərək sanki New Delhi'dir, yəni. Mən hələm düşünmüşdüm ki, 6-cı gün çox adam olar. Gedim bazar günü saat belə də 12-də falan. Yox. O qədər adam var ki, yer yox idi. Mən hardasa yarım saat, 30 dəqiqədən də çox da belə deyim, maşını harda saxlamağa yer axtarmışam. Yəni mənim də maşınım balacadır. Bilsəydim, yəni taksi ilə gələrdim. Sadəcə mən də özümə lazım olan əşyaları aldım. Buna baxın, kişi getmir, dayanıb. Dəhşət. Bayaq qorxdum, belə bildim. İndi qabağımdan keçirdi. Prosta elə keçdi ki, insan elə bildim onu indi vuracam da deyəcək. Mən ondan daha çox qorxdum da, yəni o vecinə deyildi. Dəhşətdir həqiqətən. Elə bil Sədərəkdə belə Bakı deyil bura. Nə bilim, elə bil belə İndiyadır, Hindistan, Pakistan, belə maşınlara baxın. Birinci sıradan baxın hələ də çıxa bilmirik. Adamlar keçir yolun ortasından. Dilənən kim, yol istəyən kim, maşınlar, qızlar, oğlanlar dalaşırlar. Mən əslində istəyirdim sol tərəfə də baxmağa, amma artıq yəni əsəblərim qalmadı mənim.